Azərbaycan Prezidenti İlham Əliyev Ermənistana sülh sazişini imzalamaq təklifi irəli sürür. Azərbaycan liderinin sözlərində Ermənistan siyasi elitasına və onların havadarlarına hansı mesajlar yer alır? Nə qədər ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımayıb və nə qədər ki, rəsmi İrəvan bu məsələləri uzatmaq cəhdləri edəcək, bu, rəsmi Bakıya da Ermənistana qarşı eyni mövqeydən çıxış etmək hüququ verəcək. Azərbaycan Prezidenti İlham Əliyev Ermənistana sülh sazişini imzalamaq təklifi irəli sürür. Ermənistan baş nazirinin vəzifəsini icra edən Nikol Paşinyan isə cavab olaraq Azərbaycanın bölgədə gərginliyi yaratmaqda, Ermənistana qarşı torpaq iddiaları irəli sürməkdə ittiham edir. Erməni Varçapet Azərbaycan Prezidenti İlham Əliyevin səsləndirdiyi fikirlərdən belə nəticəyə gəlib. Bəs Azərbaycan liderinin sözlərində Ermənistan siyasi elitasına və onların havadarlarına hansı mesajlar yer alır? Əziz tamaşaçılar, Qarabağ xronikasına baxırsınız. Sizinlə mən hərbi jurnalist Fərdin İsazadə. Hər vaxtınız xeyir olsun. Dövlət başçısı iyulun 14-də şəhid ailələri ilə görüşdə qeyd edib ki, Zəngəzur, Göyçə, İrəvan Azərbaycanlıların doğma torpağıdır. Ermənistanın cinayətkar rejimi prezidentin məhz bu sözlərini rəhbər tutaraq Azərbaycanı Ermənistana qarşı torpaq iddiasında olduqda ittiham edib. Əvvəla qeyd edək ki, Ermənistan dünya birliyinin bütün digər üzvlərindən fərqli olaraq Azərbaycanın ərazi bütövlüyünü bugünə kimi tanımayıb. Ona qarşı ərazi iddiaları ilə torpaqlarını işğal edib. Və bu işğalı son müharibədə burnu ovulana dək 30 il müddətində davam etdirib. Bu azmış kimi, biabırçı kapitulyasiyadan sonra belə, havadarlarının birbaşa dəstəyi ilə yenə də Qarabağın statusu, dırnaqarası Qarabağ xalqının öz müqəddəratını təyin etmə hüququ tələblərini gündəmdə saxlamağa çalışır. Amma necə deyərlər? O qatar getdi, it hürsə də karvan yoluna davam edir. Qaydaq ermənilərin təbirincə desək, Azərbaycanın müdaxilə etdiyi Ermənistana ərazi bütövlüyü məsələsi. Nə qədər ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımayıb və nə qədər ki, rəsmi İrəvan bu məsələləri uzatmaq cəhdləri edəcək, bu, rəsmi Bakıya da Ermənistana qarşı eyni mövqeydən çıxış etmək hüququ verəcək. Yəni, adekvat cavab haqqı Azərbaycanın öz qədim torpaqlarında yaradılan saxta dövlətin ərazilərini mübahisəli ərazi vahidi qismində qəbul edib, onun kimə mənsub olduğu barədə müzakirələrə başlamasına zəmin yaradır. Çünki beynəlxalq hüquqa, BMT və ATƏT nizamnamələrinə uyğun olaraq Azərbaycan da Ermənistanın ərazi bütövlüyünü hələ tanımadığına görə Ermənistanın bütün ərazisi bizim üçün mübahisəli ərazilər statusunu daşıyır. Göründüyü kimi, Qarabağ məsələsində olduğu kimi, bu məsələdə də haqq ədalətlə birgə beynəlxalq hüquq da bizim tərəfimizdədir. Elə ona görə də Azərbaycan Respublikası Müdafiə Nazirliyinin mövqeylərimizin ermənilər tərəfindən atəşə tutulması barədə son açıqlamasında deyilir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçə rayonunun Zərkənd kəndi ərazisində yerləşən mövqeylərindən, Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yuxarı Ayrım kəndi istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan atəşə tutub. Yeqarpunik rayonunun Kut kəndi ərazisindən demir, düz edir və əcəb deyilir. Prezident İlham Əliyevin fikirlərində isə torpaq iddiaları deyil, Ermənistan rəhbərliyinə və onun havadarlarına bir mesaj, bir dəvət var. Sülh sazişini imzalayıb, Azərbaycanın ərazi bütövlüyünü tanımaq dəvəti. Əgər Paşinyan bu sülhdən yayınmaq üçün hələ də himayədarlarının cam olduğu Minsk qrupuna ümid edirsə, o zaman ən azından həmsədir ölkə olan Rusiyanın Xarici İşlər Naziri Lavrovun Qarabağın status mövzusunu qaldırmağa ehtiyac yoxdur bəyanatını xatırlamalıdır. Paşinyan və onun komandasının Azərbaycanla konstruktiv dialoqa başlamaq əvəzinə gündəlikdə duran məsələləri dondurmaq və keçmişə qayıtmaq niyyəti bu səmtdə onlara istiqamət verən maraqlı qüvvələrin kim olduğu bəllidir. Amma o qüvvələrin yönətdiyi səmt küləyi bugün Ermənistanı hansı dalana gətirib çıxardığı da bəllidir. Xülasə, əgər Ermənistan Zəngəzur, Göyçə və İrəvan haqqında daha çox və daha israrlı şəkildə artan tələblər eşitmək istəmirsə, Qarabağ haqqında da danışmağı bir dəfəlik unutmalı, sərhədlərimizi tanımalıdır. Əks təqdirdə, Azərbaycan yaranmış reallıqdan istifadə etməklə sərhədləri özü müəyyən edəcək. Onsuz da son günlər sərhəddə, Şuşa ətrafında və digər adlarını çəkmədiyimiz bölgələrdə
erməni mövqeylərindən eşidilən güllə səsləri bu fəaliyyəti reallaşdırmaq üçün qənaətbəxş mühit yaradır. Şansınızı daha çox zorlamayın. Salamat qalın.